Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda alim vəfat edib. Big Az Oxu Azı istinadən xəbər verir ki, Azərbaycan alimi fizika-riyaziyyat elmləri doktoru Profesör Akademik Azərbaycan Milli Elmlər Akademiyası Fizika İnstitutunun Moleküler Spektroskopiya Laboratoriyasının müdiri Çingiz Aviz oğlu Qacar bugün 92 yaşında vəfat edib. Hacı Nuranın səhhətində problemlər yaranıb. O qeyd edib ki, Hacı Nuran səhhətində yaranmış olan problemlərlə əlaqədar 3 gündür ölkəni tərk edib. Hacı Nuran hazırda Türkiyədədir. O ilk olaraq Türkiyədə, daha sonra isə Almanya'da həkim müayinəsindən keçəcək.